meslektaşı mənə yaxınlaşdı və bölməyə dəvət etdilər. Üzərindən baxış zamanı üstündən bir makart tapanca və 8 ədəd güllə patron aşkar olundu. Sosial şəbəkə vasitəsilə İran vətəndaşı Səsad adlı şəxslə tanış olmuşam. Mobil telefonuma ünvan göndəriləcəyi haqda söz vermişdir. Heroin adlı narkotik vasitəni götürüb aralaşarkən Nəsim polis əməkdaşları tərəfindən saxlanılaraq üstümə baxış keçirilmişdir. Heroin adlı 1 kilo 900 narkotik vasitə aşkar olunmuşdur.